Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Sabirabad rayon şöbəsində Milli Ordu sıralarına yay çağırışı kampaniyası münasibətilə geniş tədbir keçirilib. Tədbiri Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Sabirabad rayon şöbəsinin rəisi Rəsul Babayev açaraq yola salınan gənclərə vətənin keşiyində ayıq sayıq durmağı, əskəri xidmətlərini şərəflə başa vurmağı arzulayıb. Valideynlər hərbi xidmətə yola düşən gənclərə vətəni qorumaq kimi müqəddəs bir işdə uğurlar, qələbələr diləyərək, onlara vətəni şərəflə qorumağı tövsiyə edərək, sağ-salamat geri dönmələrini arzulayıb. Arzum budur ki, sağ-salamat Azərbaycanımızın çiçəklənməsi uğrunda, şəxsin daha da möhkəm olmağı, vətənimizin bayrağını daha da yüksəklərə qaldırılmasını, torpaqlarımızın ərazi bütövlüyünün tənzimlənməsində köməklik göstərməyi və sağ-salamat geri qayıtmağı arzulayıram. Mən də bu gün müddətli hərbi xidmətə yola düşürəm və buna görə özümü çox xoşbəxt hiss edirəm. Fəxr edirəm ki, mən də vətənimi müdafiə edəcəm, qoruyacam və mən öz ailəmin, dostlarımın, yaxınlarımın və ilk növbədə vətənimin başını uca eləmək niyyətindəyəm. Allahın köməyi ilə də arzuma çataram. Bax, bu gün gedən, səninlə bərabər gedən çağırışlarına arzum budur ki, hamısı şərəflə öz vətənlərini müdafiə eləsinlər, şərəflə qorusunlar, ata-analarının, valideynlərinin başını uca eləsinlər və geri dönəndə də şərəflə dönsünlər. Tədbirdə yerli incəsənət ustalarının iştirakı ilə geniş konsert proqramı da keçirilib. Hər bir dönmüzə